Sumqayıt şəhərində yerləşən Liman klinikasında bron nahiyəsində polip olduğu üçün icbari tibbi sığorta ilə əməliyyata girən qadın həkim savadsızlığı və özbaşınalığının qurbanı olub. Daha əvvəl gözləri ilə bağlı heç bir şikayəti olmayan qadının əməliyyatdan dərhal sonra hər iki gözün çəpləşdiyi müşahidə olunub. Həkim əməliyyatdan çıxarkən artıq törətdiyi əməldən xəbərdar olduğu üçün xanımın gözlərini bağlayıb. Səbəbi soruşulduqda isə gözündə çəplik olmasını da etdiyini bildirib.